toymuş bir atomlu spirtlər, səhifə 211, 74-cü məsələni izah edirəm. Eee, e, deməli, eee, toymuş bir atomlu spirtlərdən alınmış sadə efirin nisbi molekul kütləsi 46-dır. Bu spirtin molekulunda neçə karbon atomu var? E, biz bilirik ki, temperatur toymuş e, bir atomlu spirtlərdə kimyəvi xassələrində keçmişdik ki. Deməli spirt ə, hər hansı bir spirt götürsək, məsələn metanol, spirti yadınızdadırsa temperatur dedik ki kiçikdir 140 olanda bu zaman sadə efirlər alınır. Yəni bu zaman CH3 O CH3. Yəni belə çıxır ki, burada spirt 2 mol spirit götürülür və həmsallaşdırma 2 düşür qarşısında. Yəni bizdə, yəni bu ə, reaksiyanı biz artıq spirtlərin kimyəvi xassələrində keçmişdik və ya sadə efirlərin alınmasında da ə, misal göstərə bilərik bunları. Bu da o reaksiyalardan biridir. Yəni biz bunu bilirik. İndi bizim ə, məsələmizdə deyilir ki, və biz temperatur yalnızsa yəni temperatur kiçidi 140-da sadə efirlər deyirdi, lakin temperatur 140-dan böyük olanda isə alkenlərdir. Burda da deyir ki, sadə efirəmələ gəlib. Deməli, temperatur 140-dan e, kiçikdir. Amma indi burada başqa bir şey soruşur ki, bir atomlu spirt. Mən bunu e, spirtin qarşısına metanoldu, etanoldu, propanoldu bilmirəm. Mən onu bir R1-nə işarə edirəm, OH spirti belə göstərəm. Yəni bunun yerinə hər şey ola bilər. Və bu zaman sadə efir nə alınacaq? R1O R1. Yəni biz bunu bilirik. Və 2 mol. Və deyir ki, bu sadə efirin nisbi molekulyar kütləsi 46-dır. Və biz də bilirik ki, sadə efirlər də spirtlər kimi, yəni formulaları eynidir. Çünki siniflər arası izomerlik var bunlarda. Yəni sadə efirlərin də spirtlər kimi nisbi molekulyar kütləsi baxın ümumi formula belədir. CnH2n alkan yazdıq, hidrogenin birini sildik. 1 bir, OH. Yəni spirtlərin formulu belədir. Sadə efirlərdə də belədir. Deməli bu deyir 46-ya bərabər. Yəni 14n + 18 = 46. İndi gəlin onu elə yazaq. Yazaq 14n + 18 = 46. 14n = 28. n də bərabərdir 2. Bunu tapdıq ki, deməli bu sadə efirdə Iı, karbon sayı 2-dir. Əgər burada karbon sayı 2-dirsə, biz demişdik axı burada hər iki. Deməli burada CH3-dür, O burada da CH3-dür. Fikir verin, çünki karbon sayı 2-dir deyir. Bizdən də soruşulur ki, bu spirtin molekulunda neçnə karbon var? Əlbəttə ki, bu CH3-dür ki, metanolu imiş ki, isə e, yəni temperatur 140 dərəcədən kiçik o, kiçik olanda sadə efirlərə çevrilib və e, burada CH3dirsə burada 2 dənə CH3 olur. Tutaq ki burada CH5 olsaydı burada artıq 4 dənə karbon olaca idi, çünki molla. Deməli burada bu spirtin tərkibində karbon sayı 1-dir. E, 75 də eyni tipdir, yəni həmin reaksiyanı istifadə edərək yazmaq olar. 75-i özünüz yazarsınız. 76, 76, 77 eynidir. 76-nın birini izah edim. Deməli, propil və izopropil spirtdir. Görürük ki, bunlar izomerdi sinif daxilində. Çünki propil də C3 bir dəqiqə. C3H2-n 8 yazırıq. Hidrogenin birini silirik, 7 edirik. Bu olacaq spirt. Propil də belə yazılır, izopropil də, yəni quruluşunda bir fərqlər var, yəni eyni. E, yanan zaman biz bilirik ki, bütün üzvi kimiyada, bütün maddələr yananda karbon qazı və su əmələ gəlir. Və bu reaksiyanı əmsallaşdıraq. Gəlin bura 3 yazaq, hidrogen 8 yazaq. Oksigenləri sayaq. E, burada 6, 10, bir də burada 9 çatmır. Bura 4.5 yazıram qarşısına və demişik, kəsr, e, yəni tamla olanda biz onu 2-yə vurmalıyıq burada 1 2 yazıram. 4.5 2-yə vuranda 9 edir. 3-ü 2-yə vuranda 6 edir. 4-ü 2-yə vuranda da 8 edir. Deməli bir, burada 9 düşüb. Aha. Biz deməli buranı əmsallaşdırdıq və deyir ki, e, propil və izopropil spirtlərindən ibarət qarışığın 30 qramını, yəni 77-ni yazacağam. Yəni eyni tipdir. Yəni orada 20 qramdır, burada 30 qramdır. 77-ni yazaq. Propil və izopropil spirtlərinin və qarşı 30 qramı yandıqda. Yəni bu 30 qramdır. Elə 2 moldu, deməli bunun biri propil, bir izopropil kimi götürə bilərik. 30 qram yandıqda neçə qram karbon qazu alınır? 30 qram yananda bilmirəm neçə qram karbon qazu alınır, lakin e, bunun formulu 60dur. E, Qarşısında 2 olduğuna görə 2 vuraq 60 qram yananda isə baxın karbon qazının qabağında da 6 vuraq var. 6 vuraq 44dur. Ə, karbon qazının kütəsini soruşa gəlim ona baxaq. X-ı tapaq. 30-u vuracam 6-ya, vuracağıq 44-ə, böləcəyik 2-yə, böləcəyik 60-a. Düzgün cavab ə, 66 edəcək, 77-də A variantı olacaq e eyni tip, e, yəni 76 da eyni tipdir. Həmen eyni cür yaza bilərsiniz. Orda propil, izopropil elə bizim əmsallaşdıranda qarşı 2 düşdüyünə görə artıq elə biri propil, biri də izopropil kimi, yəni nəzərə tutmaq olar. E sonra növbəti verdiyiniz suallardan 82-ci məsələnin izahatını istəyirsiniz. Deməli, burada e, karbon monoksidin e, 50% çıxımla neçə kilo gram metanol almaq olar. Biz bilirik ki, metanolun alma reaksiyalarından biri də C-nin e, üzərinə 2 molekul hidrogen gəlirik. CH3OH alınır. Və burada deyir 11.2 litr 50% çıxımlı. Biz e, həmin andaca 11.2-nin 50%-ni tapaq, elə ona görə işimizi görək. Yəni 11.2-ni vuraq 50-yə 11.2-ni vuraq 50-yə, bölək 100-ə. Düzgün cavab elədi 5.6. Artıq biz, deməli, karbon monoksid 5.6 litr götürəcəyəm. Yəni burada 80% isəyir 80%. -di. Yəni çıxımla deyəndə həmin ədədin həmin çıxımını tapın, yazdıq yuxarıya. Neçə kiloqram metanol almaq olar? 5.6-dan bilmirəm neçə kiloqram metanol alına bilər. Amma reaksiyadan baxıram ki, 22.4 litrdən 32 kq yəni almaq olar. 5 tam 6-nı vuracam 32-yə, böləcəm 22 tam 4-ə. Düzgün cavab 8 A variantı olacaq budur.